Salam aleyküm, Muradlar, nə tərsin, nə var, nə yox. Ümid edirəm ki, yaxşısınız, yaxşı olasınız. Demək dostlar, bugün sizə yeni bir video ilə qarşınızdayım. Dostlar, demək bugün bir dənə bizim hesabımız var. Real Madrid PUBG Mobile hesabıdır. Bu hesab satışdadır. Bu hesabı mən satıram 7 manata, 6 manata belə hesab satılır. Yəni yaxşı hesabdır. Almaq istəyənlər TikTok hesabımda qoyacağam, altdan yazacağam, ona girib abunə olub və yaxud da ki mənə yaza bilərsiniz. Demək dostlar, hesabımız satışa çıxıb. Mənim bir çox hesablarım var. Onların hamısı bir-bir satılır. Bəli dostlar, mənim bu da YouTube'da ilk videom olacaq. Mən də ilk videomu istəyirəm ki, PUBG elə bir incələmə videosu olsun. Demək dostlar, gəlin baxaq görək sizə görə yaxşıdır yoxsa pisdir. Birinci inventerdən başlayaq. İnventerdən baxın dostlar, bax budur, bax bunlardır. Baxın, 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 hamısını görürsünüz. Bax, baxın, hamısını görürsünüz burada. Təzədən kasklardan bir dənə budur, palaqlardan bunlardır, baxın. Baxın, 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 baxın. Dostlar, 5 manata, yəni 5 manata verirəm də, yəni 6 manata idi, sizə 5 manata yüngülləşdirirəm. 1 manat yüngülləşdirirəm. Budur. Təzəni dostlar, baxın. Bax, təzəni bunlardır, baxın. Baxın, baxın, baxın. Elə bunlardır. Təzəndən, baxın. Bunlar. Koftalardan. Bunlar. Sumkalardan isə bunlardır. Görürsünüz. Təzəndən bunlardır. Bunlar. Aha, bunlar. Təzədən bunlar. Silahların hamısını bir-bir göstərəcəm. Silahlardan P90'dır, UMP'dir. Başqa görək nələr var. P90'dır burada. Otomatikdə bir dənə M416'dır. M416. Təzədən kəskin nişancıda M24'dür. M24. Təzədən hafif makinelidə bunu da baxdıq. Bunu da baxdıq. S12K'dır. S12K. Makinelidə DP28'dir. Yəni zor rəngləri var, bombadır. Bu ikisidir. Yəni bu elə adam var ki, heç onda yoxdur bunun rəngləri. Ha, DP'nin bir rəngi budur, bir də o birisi də var. Təzədən tapancalardan P19 11'dir. Təzədən yaxınlardan tavadır. Hə. Bunlardan, digərlərdən də bunlardan. Hə, demək dostlar, yəni bunlar idi. Hamısını sizə göstərdim. Hamısı sizin gözünüzün qabağınızdadır. Biraz da mənim telefonum olar kasa bilər. Hə dostlar, demək mənim də hesabım bu qədərdir. Yəni inşallah TikTok hesabımı da qoyacağam alta. Almaq istəyənlər inşallah alar. Hamınızı bir-bir gözləyirəm. Neyse dostlar, videomuz bura qədər idi. Öpürəm sizi, sağ olun, salamat qalın. Öpücüklər.